اللهم صل على محمد وآل محمد وعجل فرجه. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. ولا حول ولا قوة إلا بالله العلي العظيم. الله تبارك وتعالى قرآن الكريم ده buyurur: إن الذين قالوا ربنا الله ثم استقاموا تتنزل عليهم الملائكة ألا تخافوا ولا تحزنوا. Allah Tebarek ve Teala Fussilet Suresinin 30. ayasında buyurur: Onlar ki Allah Tebarek ve Teala'ya iman getiriblər ve onların Haliqinin Allah Tebarek ve Teala olmasını kabul ediblər ve bu yolda möhkəm dayanıblar, möhkəm istiqamət dedilər və həqq ədalət uğrundan barizə dedilər. Allah Təbarikə və Teala bu cür fərd və ya bu cür cəmiyyətə, topluma, istər fərdi həyatlarında, istər ictimai həyatlarında müjdə verir və onlara öz yaratdığı digər bir məxluqatlar, yəni mələikələr vasitəsilə ki, biz o mələkələri görmürük, amma onları hiss edə bilərik və bəzən də gözü açıqlar, bəsirə sahibləri görə bilərlər, buyurur ki, bəli, Allah Təbarikə və Teala müqavimət əhlinə istiqamət və möhkəm həq, ədalət yuğrunda çalışan və eyni halda Rəbbuna deyənlər, Rəbbuna Allah deyənlər ki, çox mühümdür, bizim yaradanımız, bizim xaliqimiz, bizim hər bir nimət verərimiz, Rəbb kəlməsi bilirsiniz ki, biz hər gündə namazda dua eləyəndə Rəbb kəlməsini ən çox görürsən istifadə edirik və bəşərin də bu Rəbb kəlməsi pərvərdigar aləm dilində çox zikir olunur. Məxsusən peyğəmbərlərin, imamların və evliyaların dualarında, Quran-ı Kərimdə görürük ki, Rəbb kəlməsi ən çox məşhur Allah kəlməsindən sonra Təbarikə və Teala Rəbb kəlməsi, yəni pərvərdigar-ı aləm hər bir varlığı yaradıb, onu son ana, həm bu dünyada, həm əbədiyyətdə son ana qədər ona nəzarət edən, ona pərvəriş verən, Rəbb sözü pərvəriş verməkliyindəndir. Tərbiyyət də həmin mənadandır, həmin kəlmədəndir. Rəbb kəlməsinin sözün köküdür, məstərdir. Ki, insan vəqti ki, tohidə yetişdi Rəbb kəlməsi ilə, əlhəmdülillahi, Rəbbil aləmin, şükür həmd sənə olsun ki, bütün aləmlərin yetişdirəni, yaradanı və onlara pərvəriş verəni, oranı tərbiyyət eləyəni, onlara hər cəhətdən onun vücudunu saxlayan Allahdır deyən insanlar sonradan əgər bu dedikləri əqidələrin üzərində, bu iman gətirdikləri bu ideologiya üzərində sonuncu olaraq, yəni bütün peyğəmbərlərə, bütün imamlara, bütün kitablara və sonda İslam, Quran, Peyğəmbər sallallahu əleyhi və səlləm və Əhl-i Beyt əleyhissalamın məktəbində, mübarizədə, müqavimətdə, möhkəm, düzgün yolda, ədalət, həq yolunda, ilahi ədalət və ilahi həq yolunda möhkəm olsalar, nə buyurur? Mələkələr köməyə gəlir. Bəşarət verirlər, müjdə verirlər, qorxmayın, qəm qüssə yemiyin, siz qalibsiz, siz qalib gələsiz. Siz bu mübarizədə tohiddən möhkəm yapışın, Rəbbüzdən möhkəm yapışın, Rəbbə arxayın olun, ona təvəkkül eləyin və onu bilin ki, sizin bu müvəqqəti həyatınızda və bu müvəqqəti həyatdan sonra əbədi həyatınızda ki, təzədən diriləsiniz, o əsildir, orada da siz uca məqamdasınız. Və innə dəril axirə ləhiyəl həyvan, Ənkəbut surəsi 64-də buyurur ki, əsl həyat axirət həyatıdır.
insanlar, milyardlarla, milyonlarla insanlar gelip gidecek. Ama mübarizə, müqavimət, ədalət, hak, hüquqlar elə bu həyatdadır ki, müvəqqəti həyatdadır. Əgər insan bu həyatda, müvəqqəti həyatda ona Allah təbarik və təala tərəfindən verilib, doğrudan da istiqamət eləsə, müqavimət eləsə, möhkəm dayansa, həm maddi nöqtəyi nəzərdən, həm mənəvi nöqtəyi nəzərdən pərvərdigarı aləmin buyurduğu yolda möhkəm dayansa, təbii ki, insan müqavimətçi olacaq və nəticə alacaq və həyatının nəticəsini ələ gətirəcək ki, bizim bəhslərimizin Qur'an-ı Kerimin nazil olma hədəflərinin sonuncu qismətində ki, insan Allah məhvərli prinsipin özünün qəlbində yetişdirdiyindən sonra, ona yetişəndən sonra, qəflət yuxusundan ayılandan sonra Allaha iman etiqad gətirib onu eşq məhəbbətlə sevdiyinə və ona sarıldığından, onun qüdrətinə arxani olduqdan sonra qeyd etdi ki, insan müqavimət və mübarizə və möhkəmlik bu yolda özündən göstərməlidir, əməli nöqtəyi nəzərdən. Və burada qeyd etdi ki, həm əsl yenə də tohiddir, ədalətdir, insanın fitri ilahi eşq məhəbbətidir və əbədiyyətə baxmaqlıqdır. Əbədiyyəti nəzərə alıb insan müqavimətçi olmalıdır, öz yolunda möhkəm dayanmalıdır. Və illa bu dünya, sırf bu dünyadan ötürü insan hər özün çalışsa, ora bura bir də baxacaq ki, ömür qutardı və bu dünyada buna bir şey qalmadı. Bu dünya bir keçiddir. Keçid körpü kimi dünyadan istifadə elədi. Və sonda Allah təbarik və teala buyurur ki, axirin nəfəsi ki, insan orada nəfəsini artıq bu dünyada əlindən verir, həyat oradan başlayır. Və innət darəl axirətə ləhiyyəl heyvan. Əsən, əsl həyat, heyvan yəni həyat, yaşayış. Bu heyvanlara da heyvan deyirlər, yəni onlar da bir canlıdırlar. Bütün varlıqlar canlıdırlar. Amma əsl yaşayış, əsl həyat ki, heyvan sözünün mənasıdır, bir mənası da həyatdır, o axirət aləminin əbədi həyatıdır. Bu yolda yenə də müqavimətin bəzi usulların biz qeyd elədik. İndi müqavimətin bəzi cəhətlərin də biz istərdik bu bəhsi də davam elətdirək. O da bundan ibarətdir ki, müqavimət eyni halda ki, fərdi, nəfsi müqavimət insanda olmalıdır, şeytani vəsvəsələr və şeytanın insana olan həmlələrinin müqabilində namazda məsələn mehrabda durub şeytanla mübarizəyə qalxır, mehrab deyirlər, yəni orada artıq insan şeytanla müharibəyə çıxır. Yəni şeytanın ona elədiyi həmlələr müqabilində insan möhkəm olmalıdır. Fəstəqim kəma umirtə, Hud surəsi 12-də Allah təbarik və təala mütləq istiqamətə işarə edir. Yəni həm mənəvi nöqtəyi nəzərdən, həm fərdi həyatda, həm ictimai həyatda, həm həqlərdə, həm hüquqlarda, bütün cəhətlərdə ədalət, hüquq, qanun, insanı əhatə edən bütün maddi və mənəvi nöqtəyi nəzərdən insan möhkəm olmalıdır. Prinsiplər nədir? Prinsip Allah məhvərlik, ədalət, fitrət və ictimai ən çox bağlılıq, ictimai müqavimət, ictimaiyyətdə olan müqavimət. Çünki insan istər-istəməz ictimai bir varlıqdır. İnsan tək insanlardan ayrılıb gedib başqa bir meşədə, səhrada yaşaya bilməz. Yaşasa da dəli olar. İnsan bu halətdə heç vaxt həyatını sürə bilməz. İnsan ictimai bir varlıqdır və ictimaiyyətdə olan ədalət, həq, hüquqlar, ehsan, o davranışlar İslam üçün Quran, Peyğəmbər, Əhl-Bəyt məktəbinin üçün çox mühümdür. Və bu nöqtəyi nəzərdən müqavimətin, mübarizənin ictimai dayağı çox mühümdür. Quran ictimaiyyətə dəvət edir. Əqimus salat, namazı da bir yerdə qılın, orucu da bir yerdə tutun. Məsələn, oruc ki, fərdi həyatdır, amma oruc məclisləri görürsən, iftar məclisləri təşkil olunur. Həccə də bir yerdə gidin. Əmr və məruf bir yerdə, nəhyəz münkər bir yerdə, təvalla bir yerdə. Görürsünüz, Firuddin
Xums, zəkat, bunlar hamısı insanların bir-birinə olan köməyinin tənzimlənməsi. Demək olar ki, İslam ictimai bir dindir, amma eyni halda hər bir fərdin özünə görə əməlləri var və özünə görə cavab verəcəklər. Müqavimət və mübarizə və möhkəm olmaqlıq bu yolda, sirat-əl müstəqimdəki hər gün Allahdan istəyirik, ilahi, ihdinəs sirat-əl müstəqim bizi öz yolunda, əs-sirat, əlif-lam kəlməsində olan, sirat kəlməsində olan əlif-lam, yəni ilahi, sənin yolunda, şeytanın yolunda yox, zalimların, yəzdin, eşqinin, məhəbbətinin yolunda yox, sənin yolunda məni möhkəm qərar verir. Sirat, o yolda qərar verir ki, əl-müstəqim, o yol möhkəmdir, düzdür, müstəqim sözünün mənalarına diqqət eləyin, yəni möhkəmdir, yəni düzdür, yəni müqavimət var. Müstəqim, müqavimətin qamə yəqumu, istəqamə, müstəqim sözün kökündəndir. Və ən mühüm müqavimətin, mübarizənin və möhkəmliyin bu yolda cəhəti onun ictimai olmasıdır. Ən-i'budullah, vəcdəni bu tağud, Nəhl 36-da Allah təbarikə və təala buyurur ki, umumi bir yerdə Allaha bəndəçilik eləyir. Yəni, bir ictimasız, bir ailəsiz, ailə təşkil olundu, bir fərd əvvəl cavandı, subaydı, bəli, fərdi nöqtəyi nəzərdən özün islah eləməlidir. Tayin ki, ailə qurdu, ailədə də bir müqavimət eləməlidir, bir yerdə möhkəm olmalıdırlar. Qadın, kişi, həyat yoldaşı, öz həyat yoldaşı ilə şeytanı müqabilində pisliklər, pis rəftarlar, tərbiyyət, əxlaq, elm, mərifət, iman yığmaqlıda bir-birinə kömək eləməlidir Allaha, bəndəçilik eləməlidir. Ona görə də Allah təbarikə və təala əmr eləyir Qur'an-ı Kerimdə. Əni'budullahə, hamız bir yerdə Allaha bəndəçilik eləyin, kömək eləyin bir-birizə, təavənə əlal birri və təqva, bir-birizə kömək eləyin, təqvalı olmalıqda, Allaha bəndəçilik eləməlidir, imanlarınızın möhkəm olmasında, bir-birizin əlindən yapışın. Vəcdəni bu tağud və bir yerdə, yenə də əmr eləyir ayənin davamında, bir yerdə zülümdən çəkinin, təcavüz eləməyin, başqasının həqqinə girməyin, əxlaqınızı qoruyun, ədəbinizi qoruyun, imanınızı qoruyun, namusunuzu qoruyun, qeyrətinizi qoruyun, ölkəsinizi qoruyun, torpaqlarınızı qoruyun. Bir yerdə ictimai, bunlar hamısı əmr bir müqavimətdir, mübarizədir və istiqamətdir və sirat-əl müstəqim də budur. Mən əgər gündə 17 dəfə deyirəm, ehtinə sirat-əl müstəqim, sonra başımı atıb yatıram, kim kimi orada zindana atdı, kim kimi vırdı, kim kimi kəsdi bu dünyada, öz ölkəmdə, başqa ölkələrdə həyat nə tür gedir, insanlar hansı istiqamətdə hərəkət edirlər, mənə dəxli yoxdur, mənim elə işim, gücüm, özümə qurmuşam, bu insanın yaşayışı deyil, burada müqavimət yoxdur. Bu lazımdır insan hər bir həyatın, ailəsinin uşağını dolandırmaqdan ötürü öz ictimai fərdi vəzifələrin yerini yetirsin. Amma eyni halda cəmiyyətdə umumi hərəkəti, umumi əhval-ruhiyyəni insan müqavimət, mübarizə və istiqamətlə, möhkəmliklə getməlidir. Qur'anın başdan-başa əmri budur. Peyğəmbərlərin əmri budur. Kitabların əmri budur. İmamların əmri budur. İmam-ı zaman bu günü gözləyir ki, mən nə vaxt müqavimətçi olacam, mən nə vaxt özümü hazırlayacam, həq yolunda, ədalət yolunda, hüquq yolunda, Allaha bəndəçilik yolunda, zülümlə mübarizədə, müqavimətdə mən nə vaxt hazır olacam? Əgər mən özüm və özümü, öz balalarımı, öz ailəmi, həyatımı, vücudumu, mənə vilayətim olan insanları hazırlaya bilmirəmsə, deməli, naqisəm. İnnallaha yəmuru bil ədli vəl ihsan. Yenə Nəhl surəsi 90-da buyurur ki, Allah əmr eləyir ki, ədalətli olun və ihsan deyilir. Həm ədalətli, həm də ədalətdən də daha geniş ola bilər, kiminsə imkanı olmasın, o imkanı olanlar imkan olmazlara kömək eləsin. Kimsə haradasa ehtiyac var, orada məcid qurulsun, əhl-i beyt qurulsun, yol çəkilsin, tez imkanı olanlar gəlsin, ihsan eləsinlər.
Bunlar mübarizədir özü. İhsan eləməli özü mübarizədir. Məhcid dikmək, əhl-i beytə kömək eləmək, əhl-i beyt yolunda çalışmaqlıq, əqidəni imanın yolunda çalışmaqlıq, sözü ilə, malı ilə, hərəkəti ilə, kitabı ilə, elmi ilə, bazarı ilə, ticarəti ilə, malı ilə, bunlar hamısı müqavimətdir. Allaha görə. Və ali şəkildə məqamı var. Bəs ictimaiyyət çox mühümdür və növbəti bəhsimizin davamında bu ictimaiyyətin insan nəzərə alması və ictimaiyyətdə rol oynaması çox mühümdür. Bu məsələlərdən biri də müqavimətdə ictimai nöqtəyi nəzərdən Allah təbarikə və təalanın qüdrətin, malikiyyətin insan üzərində tətbiq edilməlidir. Necə? Yəni, İslam buna qərar verir və əqidəmiz budur və Allah təbarikə və təalanın vücudu buna dəlalət edir ki, mütləq hakimiyyət və malikiyyət bu aləmdə Allah təbarikə və təaladır. Və ən-i'budullah, Nəhə surəsi 36-da, Allaha hamımız bəndiyik, yəni o nə dedi biz o cür yaşamalıyıq, o nəyə əmr eləyirsə mən o istiqamətdə gedməliyəm, vəçdəni bu tağıd və nə təcavüz eləməliyəm, nə təcavüzü də qəbul eləməliyəm, nə başqasının həqqinə mən təcavüz eləmək ixtiyarım var, həqqinə, hüququna, nə də icazə verməli deyilim ki, mənim həqqimə, bizim cəmiyyətin, torpağın, elin, obanın, vətənin həqqinə təcavüz olsun, ictimai dayaqlara, ictimai ilahi qanunların ehtiramına təcavüz olunsun. Bu iki məsələ müqavimətin kökündən, əslindən biridir. Bəs hər bir ictima, hər bir müsəlman ictimaiyyəti, müsəlman xalqı həmişə, bütün bəşəriyyət bu cür olmalıdır ki, İslamda toplanmalı, İslamda cəmləşməli və ilahi qanunların cəmiyyətdə insanların həyatında tətbiq olunmasına təlaş edib, o yolda mübarizə aparıb, o yolda müqavimət göstərib, o yolda möhkəm olmalıdır.